Xəbər verdiyimiz kimi Bakının Xəzər rayonu Buzovna qəsəbəsində fərdi yaşayış evində baş verən partlayışda yanıq xəsarətləri alan bacı qardaş vəfat edib. Hadisə nəticəsində müxtəlif dərəcəli yanıq xəsarətləri alan 1998-ci il təvəllüdlü Quliyeva Fərəh Əbdülqızı və 1997-ci il təvəllüdlü Quliyev Toğrul Əbdüloğlu xəstəxanada dünyasını dəyişib. Yaxınlarının verdiyi məlumata görə hadisə zamanı onların nənə və ataları həyətdə, anaları evin ikinci mərtəbəsində bacı qardaş isə evin birinci mərtəbəsində olublar. Partlayış evin birinci mərtəbəsində qeydə alınıb. Bu səbəbdən yalnız 2 nəfər bacı qardaş ağır yanıq xəsarətləri alıblar. Ailənin digər üzvləri isə xəsarət almayıblar.